Şimali İrlandiya'nın gözlənilən heç-heçə və yaxud qələbə ki vardı, böyük ümid vardı ona. Əslində onun baş tutmaması, reallaşmaması daha əvvələ gedir çıxır. Yəni daha əvvəldən, xeyli müddət əvvəldən başlamalıyıq problemin kökünü. Məsələ budur ki, yığmanın deməli Norveçlə oyunu, buradakı oyunu ki qələbə gəlmişdi həmin oyunda. O oyun nəticəyə layiq oyun olmasa da nəticəyə qazanılmışdı 3 xal. Sonra Çexiyada vuruşub, döyüşüb, yəni meydanda can qoyub, belə deyək ki, yəni, taktikadan daha çox eyfariya halında bir oyunla milli xal götürdü. Ondan sonra böyük ümidlər vardı ki, Şimali İrlandiyanın Bakıda xal götürüb, deməli, çempionata vəsiqəni əldə edək. Amma millinin bu istiqamətdəki hazırlığı, yanaşma planı doğru olmadı. Ondan başladı ki, milli Avstriya toplanışını aparıldı, amma Avstriya toplanışında yoxlama oyunu olmadı. Demek olar ki, heç bir xeyri olmayan bir toplanış mı adlandırırdım Avstriya toplanışı? Belə deyək ki, komandanın mesela tamaşaçılar, izleyiciler, azarkeşlerin bir hissəsi deyir ki, komanda çox yaxşı oynadı. Ama ne Deyək yaxşı ki, oyun vardı. O yaxşı oyun o halda olar ki, biz Şimali İrlandiyanın qapısı ağzında en azı 8-9 real gol vəziyyəti yarada ve deyək ki, bəxtimiz gətirmədi, rəqibin qapıcısı yaxşı oynadı ve belə de sonda da lap gol bıraksaq, belə yine de biz deyirdik ki, biz bu millimizle fəxr edirik, çok güzel oynadı. bəli. Ancak belə de o saytlardan birinde de çok belə maraqlı bir yazı çıkmıştı. Belə çıxır ki, bizim topu öz cərmə meydançamızda bir-birinə futbolçularımızın ötürməsi yaxşı oyun sayar. Bəli, Yani bəli. biz Ən topu çox özümüzə daha çok saxlayırıq, demek ki, yaxşı oynayırıq. optimist ya pozitif düşünmək, pozitif istiqamətdə düşünənlər deyirlər ki, oyun ərzində 70% topa yiyələnmə məqamı var idi, yəni milli komandamızda. Təbii ki, bunu əks argument olaraq onu bildirmək olardı ki, meydançanın özünə ait hissəsində paslaşmaq, hücum qurmaq istəyəndə alınmayanda geriyə ta Kamran Ağayevə qədər, qapıçıya qədər ötürmələri davam etdirmək o demək deyil ki, yəni topa yiyələnməkdə üstünlük faydalı iş əmsalıdır bu. Bu cür üstünlüklər əslində futbolda belə deyək ki, müsbət qarşılanmır. Millinin də yeganə üstünlüyü əslində həmin oyunda o idi. Top faizində üstünlük. Amma top faizində üstünlük rəqibin meydançanın rəqibi ait hissəsində olmadı. Tutarlı həmlələr müşahidə eləmədik. Ümumiyyətlə niyə sualı verilsə bütün bu tezislər istiqamətində onu deməliyik ki, milli Avstriyada təlim məşq toplanışını təyin eləmişdirsə mütləq halda yoxlama oyunu keçirmək lazım idi. Dünyada mən hələ elə bir nümunəyə, dırnaq arası nümunəyə rast gəlməmişəm ki, milli komanda harasa və ümumiyyətlə elə olsun klub harasa toplanışa getsin və orada yoxlama oyunu keçirilməsin. Ölkəni tərk edirsən, toplanışa gedirsən ona görə ki, Sparring, məşqlərin, sparring rəqib rəqibləri, təbii. qarşılaşasan öz gücünü, məşqlərin nəticəsini görəsən. Bizdə elə hal olmayıb, milli komanda Avstriya toplanışında rəqib deyil de ki, Paraqvay 30 min istəyib ki, oyunu keçirməyə razı olsunlar və sair argumentlər irəli sürüldü, amma bunların hamısı bəhanədir. Əgər sən ölkəni tərk edirsənsə, mütləq halda əvvəlcədən bu ümumiyyətlə keçən ildən bilinirdi ki, Bakıda İslamiyada keçiriləcək və çempionat milli komandanın oyununa və Avrokuboklara qədər ən xeyli əvvəldən bitəcək. Böyük bir fasilə olacaq. Bunu əvvəlcədən planlaşdırmaq lazım idi. Və bu planı da AFFA rəhbərliyi, AFFA tərtib eləmək, AFFA da aidiyyatı şəxslər tərtib eləməli idi. Və millinin yaxşı oynayıb uduzması, nəticə göstərməməsi Prasniçkin günahı deyil. Birbaşa AFFA rəhbərliyin günahıdır ki, sən, onda belə çıxır ki, Avstriya toplanışı turistik bir səfər idi. Bəli, mən o məqamlarla razıyam. Burada həm təşkilatçı olaraq, təşkilati olaraq bəli günahlar varsa, ancaq gəlin Prosineşk üzərində dayanaq və elə Prosineşk ilə bağlı növbəti xəbərimizdir. Çünki burada tək günah, əlbəttə ki, AFFA'da günah ola bilər ki, ilk növbədə bu belə bir baş məşqçini komandada saxlayır. Mən həmişə demişəm və iddia eləmişəm ki, bu Azərbaycan milli komandası üçün ən pis seçimlərdən biri olub Prosineşki və yaxşı olardı ki, elə çıxıb gedərdi. Və ancaq çıxıb getmədi və növbəti xəbərimiz məhz bununla bağlıdır. Çünki elə oyun gününə qədər də belə xəbərlər dolaşırdı ki, bundan qat-qat əvvəl ötən verilişlərimizdə də biz bildirmişdik. Prasneçkinin də günahı burada, bu istiqamət, yəni Prasneçkiyə bağlı olan problemlər istiqamətində də xeyli danışmaq olar. Amma Prasneçkinin bağlı olduğu, necə ki indi burada oxudunuz rəsmi saytda verilən o təriflər ki var, yaradılan şərait falan, hə o ki anlaşılır şərait yaradılmalıdır ki yaradılır, Bəs nəticə? amma AFFA rəhbərliyinin də burada təqsirkar olduğu kifayət qədər detal var. Məsələ budur ki, niyə məhz Şimali İrlandiyanın oyundan sonra bu məsələyə konkret, yəni Bursaspora gediş məsələsi konkretləşir. Hələ qışdan Bursaspora gedişi haqda dezinformasiyalar gedirdi.
Türkiye medyası oradan da transfer olunurdu haberler Azerbaycan medyasından ve demek olar haftada en azı 1, 2, 3 veya 5 bu istikamette böyle haberler çıkırdı. AFFA resimleri konkret bu cür son verilen açıklama kimi mövqe koymurdu ortalığa. Mənə elə gəlir ki, Şimali İrlanda oyundan qabağda bu məsələyə konkret aydınlıq gətirmək olardı ki, komandanın motivasiyası yerində olsun. Mən düşünürəm ki, nəyə görə bu olmadı? Ona görə ki, AFFA rəhbərliyinin Prasnetski qarşısında dili qısaydı. Çünki Avstriya toplanışında rəqib tapılmamışdı. Belə də baş məşqçinin qol qanad açılır, əlində əsas olur. Və Şimali İrlanda oyununda məğlubiyyətdən sonra da sanki mətbuat konferansında Prasnetskinin sualları, reaksiyası, ümumiyyətlə jestləri... Hətta stəkanı qırması. Bəli, elə özünü, o təsadüfən olmuşdu əslində, özünü elə aparırdı, sanki mən burada qalmaq istəmirəm. Bu bir jestlərlə belə bir mesaj verirdi və belə qalmaq istəməyən məşqini burada saxlamağın da bir mənasının, məntiqinin nədən ibarət olduğunu hazırda çətini çəkilən açıqlıq verməyə. AFFA rəhbərliyinin isə Prasnetskin Bursaspora buraxılmayacağını və bu ilin sonuna qədər, yəni 3 illik müqavilə bağlanmışdı o bura gələndə, müqavilə müddəti bu ilin sonunda bitir və müqavilə müddətinin sonuna qədər burada qalacağını AFFA rəhbərliyinin məhz indi açıqladığına da bir açıqlıq gətirmək olmur. Müəmma niyə bir neçə ay davam elədi və Şimali İrlanda oyundan məğlubiyyətdən sonra sanki oyundan əvvəl AFFA rəhbərliyinin dili qısaydı, oyundan sonra isə Prasnetskinin məğlubiyyətə görə dili qısaldı və belə bir bu vəziyyətdən sui-istifadə elədi AFFA rəhbərliyi, Prasnetskini sanki məcbur elədi ki, belə bir açıqlama versin. Mənə gəlir ki, burada müəyyən qədər bəlkə maliyyə amillər də rol oynaya bilər. Yəni, az deyil, zarafat deyil. 1 milyon 200 minə yaxın səhv etməmsə rəsmi maaşıdır. Yəni, belə fikirləşirlər ki, pul vermişik, sonra qədər işləsin. Belə deyək ki, məlumatlar bundan ibarətdir ki, Prasnetskin Bursa Spora getməyi üçün Bursa Spor lazımı, yəni Prasnetskin razı salan məbləğ təklif eləmişdi. Sadəcə, Azərbaycanla olan müqaviləsi ondan ibarətdir ki, gedəcəksənsə kompensasiya verməlisən, müəyyən o kompensasiya məsələlərində Bursa Spor tərəfindən razılıq əldə olunmamışdı. Yəni, Prasnetski onları razı sala bilməmişdi ki, o məbləğ ödənsin. Və təbii ki, belə bir detal ortada varsa, transfer belə məşqçinin keçidi baş tutmayacaqdı. Və ümumiyyətlə, problemin məğzini əslində orada axtarmaq lazımdır ki, niyə bu 3-4 ay davam elədi bu söz-söhbət, bu dedikodu halında və niyə məhz Şimali İrlandiyaya məğlubiyyətdən sonra buna, deyək ki, konkret aydınlıq gətirildi. Yəni, bu biraz ürək, yəni, anormal bir situasiyaydı. Birdən belə sanki siyasət də dəyişirdi. Əslində, niyə də yox kampaniyası sanki bu seçmə mərhələ çünki başlanılmışdı və belə çıxır ki, illüziyada sona çatdı. Yəni, bundan sonra artıq demək olar ki, şans qalmayıb. Bayaq qeyd elədiniz ki, Elxan Məmmədovun açıqlaması. Belə siyasətlə, belə baş məşqçi ilə, yəni belə oyunçu seçimi ilə, bu cür strategiya ilə 2020-ci ilə milli komandamızın 2020-ci il Avropa Çempionatının seçmə final mərhələsində vəsiqə qazanacağı da inandırıcı deyil əslində. Oyunçu seçimi ilə bağlı əslində biz bundan əvvəlki məşqçilərdə də həmişə hansısa bir... 8 komandalı çempionatla hansı oyunçu seçimi ilə narazı olduğumuz xeyli məqamlar olub. Xüsusən də Bert Fox'da ümumiyyətlə çox məqam olub ki, narazı qalınıb həm azarkeş, həm mütəxəssislər, həm media. Prasnetski isə Bert Fox'a nəzərən biraz, belə deyək ki, ənənəvi üstünlük verdi, ənənəvi seçimlərə üstünlük verdi. Hamının əksəriyyətin ürəyinə yatan oyunculara əsasən dəvət elədi milliyə və vaxtikən hansı futbolçular ki, onlara meydan verilmirdi, onlara meydan verdi mən deyərdim. Bəlkə də onun nəticəsində idi ki, bundan əvvəlki çikllara baxanda, indiki çikllda nəticə, xal baxımından nəticə bir balaca yaxşı oldu. Amma Rinat Dadaşovla bağlı məqamı qabardırsa, bəli, bu da bir qaranlıq məqamıdır. Bir gün Prasnetski açıqlamasında bildirir ki, Rinat Dadaşov hələ millidə oynamağa tam hazır deyil. Amma hazır deyilsə, milliyyət çağırılıbsa, ən azı Şimali İrlandiya ilə oyunda son dəqiqələrdə buraxmaq olardı meydançıya. Deyək ki, bundan əvvəldə Bert Fox'un Araz Abdullayevlə bağlı belə bir inadı var idi, belə bir lazımsız, mənasız və izaha tapılmayan bir inadı var idi. Hansı ki, oyuna əlavə edilmiş vaxtda belə meydana buraxsaydı, neftçi rəhbərliyi, o vaxt ki, neftçi rəhbərliyi deyilirdi ki, Arazın Evertona keçidi daha asan olardı. Yəni, orada şərtlər vardı ki, millidə oynasın və s. Sanki paralellər var burada. Niyə vaxt ikən Araz kimi oyuncu, niyə indi Rinatla bağlı heyətə çağırılmaq baş versə də... Kifayət qədərdir, ümumiyyətlə, belə məqamlar. Və ümumiyyətlə, əsas odur ki, əsas fakt odur ki, biz bu Şimali İrlandiyanı məğlub etmək olardı, ancaq müəyyən nüanslara görə, baş məşqçi amilinə görə... Baş məşqçi amili ilə bağlı danışsaq, yəni burada qabartdıq AFFA-nın mövqeyindəki yanlışlıqlar. Amma baş məşqçi ilə bağlı yanlışlığı qabarsaq, o birbaşa start heyəti və yaxud heyətlə bağlı deməzdim.
Çünki Şimali İrlandiya bir açar oyunuydu. Bu oyuna da ən hazırlıqlı və ən gözlü olan oyuncuları çağırmaq lazımdır. Hətta Richard Almeida belə maksimum çalışdılar ki, FIFA-dan icazə alınsın və milli komandaya çağırılsın. Amma Richard Almeida toplanışda iştirak edib, amma heç bir sparring rəqiblə görüşmədiklərinə görə bilinmirdi. O adaptasiyada keçməmişdi milliyə. Və ümumiyyətlə, Prasineşkin hesab edirəm ki, HÇÇ-yə belə dartılan oyunda son dəqiqələrdəki əvəz etmələri biraz şübhə doğurdu, müəmmalı qaldı. O əvəz etmələr də rəqibi canlandırdı, özünə inamı yaratdı ki... Əsas rol oynadı fikrimcə. Əsas rol oynadı, nəticədə əsas rol oynadı.